Taştan ses yapmaz yavrum. Babam cimdaş hayalları görürüm. Azadlığı uğrunda canlarını, qanlarını fəda etmiş bütün şəhidlərimizin ruhları üçün, Allah rızası üçün, əzəmallahu əcrəküm və əhsənə əzəküm, xərallahu liməyyitəküm, Allahum məqfirləhu vərxəməhu, Allahum məqfirləha vərxəməhə, bi hürməti sirri surətil fətihə, bismillahirrahmanirrahim, Qayril məqdubi aleyhim vələdnallin. Bismillahirrahmanirrahim. Bizim dövlətimiz sağ olsun, bayrağımız canış olsun. Əziz şəhidlərimizin xatirəsini bir dəqiqəli sükutlə yad edək. Ordusu sonradan Dəmir Yumruq adlandırılan əks hücum əməliyyatına başladı. 44 günlük vətən müharibəsi təxminən 30 illik işğala son qoyulması və ərazi bütövlüyümüzün bərpası ilə nəticələndi. Ermənistan işğalçı dövlətdir. Bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Bizim işimiz haqq işidir. Biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Dövlət başçımızın xalqa müraciətində dediyi bu sözlər hər bir Azərbaycanlını şanlı zəfər aparan bir çağırış oldu. Uğurlu əksəmli əməliyyatının ilk saatlarından düşmənin müdafiə xəttini yaran Azərbaycan ordusu bir sıra yaşayış məntəqələrini və strateji yüksəklikləri azad etdi. Müharibədə silahlı qüvvələrimizin 3000-ə qədər hərbi qulluqçusu şəhid oldu. Yüzlərlə qazimiz sağlamlığını itirdi. Sentyabrın 27-si Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə şəhidlərimizin xatirəsinə anım günü elan olundu. Artıq 3-cü ildir ki, bütün dünya azərbaycanlıları şəhidlərimizin əziz xatirəsini sonsuz ehtiramla yad edir.
başımda dastana döndü, dastana döndü. Geçti hayalin sancıla lezar vatan yakşıdı. Şair sorma vatan gelse könlüm dastana döndü, dastana döndü. Tabii. Vatan nağması yüreklerinde bir dünya vatan sevgisi. Bu torpağın her karışına can kurban etmeye yanlısı. Bak hele böyle de çıktılar bu yola. İllerin rəhsətinə son koymak. Azgın düşmənin caynaqlarında inləyən vətən torpaqlarının yarasına mərhəm olma. Bu yurdu nəsin sahiblən, təkcə ermənilərə yox. Bütün dünyaya göstərmək üçün. Bir də düşmənə olan sonsuz nifrət alov vardı hər birinin qəlbində. O alov ki, yanğısını, acısını dilə gətirmək mümkünsüzdür. O nifrət ki, Xocalı ağrısından, Şuşa, Laçın yoxluğundan qaynaqlanmışdı. Bu güzel söz Eloban'ın dilindedir. Demir yumruk demir kimi bir kişinin elindedir. Demir yumruk beş parmaqdır. Ama büyük bir ülkedir. Cesaretdir, şücayetdir. Ne tereddüt, ne belkedir. O anlattı kimin tepe, kimlerin dağ olduğunu, kimin nacins olduğunu, kimlerin hak olduğunu. Hamı gördü həqiqəti, o ədalət timsalıdır. Düşmənlərin təpəsində bir fəlakət timsalıdır. O anlattı yeryüzünə, məğlub nədir, zəfər nədir. O adi bir yumruq deyil, nağıldakı möcüzədir. Dəmir kimi, polad kimi birləşdirdi insanları. Demir yumruk möcüzədir. Sağdan vurdu, soldan keçdi. Düşmən kəsdi qabağını, dağdan vurdu, yaldan keçdi. Yorulmadı, usanmadı, heç dərmədi nəfəsini. Demir yumruk gedib tutdu Qarabağın zirvəsini. Oyandırdı Qarabağda elin sönmüş çırağını. Yağmalanmış torpağıma taxtı zəfər bayrağını. Haqqını haq etmişdilər. O qaldırdı haq səsini. Onun polad iradəsi titrətdi yer kürəsini. Dəmir yumruq, ömrüm boyu sənə nəğmə deyəcəm. O qüdrətli barmaqlara qızıl əlcək edəcəm. Qızıl əlcək edəcəm. Bir obanın düşmən üstünə gedən oğulları, ölümün gözünə dik baxan övladları varsa, o torpağın vətən olmağa, vətən kimi qorunmağa haqqı var. Əgər belədirsə, onda Azərbaycanın hər qarışı, hər daşı, hər qayası bir dünya vətən sevgisinə layiqdir. Həm də tarix səhnəsində başı uca, qəlbi qürurlu bir vətən. Çünki bu torpaq uğrunda canından keçən oğulları, qızları olub Azərbaycanın, düşmənə qan odduran igidləri, qəhrəmanları səs salıb dünyaya. 2020-ci ilin vətən savaşında olduğu kimi. 44 günlük vətən savaşında Azərbaycan bir daha vətən ucalığına yüksəldi. Bir daha öz müqəddəsliyini sübut etdi. Minlərlə şəhid övladını bağrına basan bu torpaq, bir gözü ağlayan, bir gözü gülən anaya bənzədi. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın od, şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi, buludlar saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Şəhidlər unudulmaz, ölməz, candaşıdır.
ağlayır. Şehidler imamlar tek ürəklərdə yaşayır. Şehidler kervanını ebediyet taşıyır. Şehidler cennet ehli, matem, yaz saxlamazlar. Şehidler ölmezlerdir, ölmezi ağlamazlar. Şehidler xiyabanı müqəddəs pirimizdir. Şehidler xiyabanı ziyaret yerimizdir. Şehidler gurur rəmzi, özünü dərkimizdir. Şehidler qeyrət qanı axmasa çağlamazlar. Şehidler ölmezlerdir, ölmezi ağlamazlar. Şehidler ana yurdu, tuttular candan baha. Şehidler yollar açtı, karanlıktan sabaha. Şehidler ölmez ruhla, gediriz o Allah'a. Şehidler açan yolu, tufanlar bağlamazlar. Şehidler ölmezlerdir, ölmezi ağlamazlar. 27 sentyabr 2020-ci il tarixində başlayan noyabrın 10-a kimi davam edən hərbi əməliyyatlar dəmir yumruq adı ilə tarixə düşdü və hər ötən gün, hər keçən saat daha möhkəm sıxıldı. Düşmənin başlayandırılan hər zərbə daha amansız oldu. Çünki 30 ilin yanğısı, 30 ilin ağrısı, acısı ilə sıxılmışdı o yumruq. 44 gün davam edən vətən savaşı adi bir müharibə olmadı. Dünyaya səs saldı. Dostları sevindirdi, düşmənlərin qorxulu yuxusuna çevrildi. Qarabağ Azərbaycandır, sədası azad olunan hər qarış torpağımızda səsləndi. Həm də elə səsləndi ki, yaxın uzaq əllərdə hər kəs duydu, hər kəs eşitdi o sədanı. Zəfər yolunun başlanğıcında da, sonunda da hər kəs Qarabağ Azərbaycandır söylədi. Birini də mənə ver, qardaş o silahlardan. Qoy oğlum görsün məni vətən üçün silahlanan. Dürənirək tutduğu qələmi silah sanan şair bugün əskərlə yan yana dayanmalı. Çiğin çiğinə durub, can cana dayanmalı. Bir ölsək, min dirilər. 100 ölsək, milyon olar. Bir manga qeyrəti ilə toşub, batalyon olar. Biz zəfər yürüşündə lap ölsək də son olar. Bizdən sonra gələnlər yaşasın qürur ilə. Ey şəhid övladları, dur, bu xalqı müjdələ. Mübarizin yazdığı məktuba cavabam mən. Öldürmək günah, amma bu yolda savabam mən. Yaramdan qan axsa da, sanmayın bir taban mən. Gücüm yetər. Can üstə dirçəlib can almağa, tökülən qana qarşı, qanmazdan qan almağa. Nə qürurlu mənzərə, düşmən üstə tank gedir, ilahi ədalətdir. Haqsız üstə haq gedir, ordunun arxasınca yumruq olan xalq gedir. Selə dönən bu xalqın axınını kim saxlar? Qığılcıma bəhdilər, şimşək tək axacaqlar. Ey səngər oğlu əskər, mən də sənin əskərin. Əmrinə əmrin ilə, düşmənə sinə gərim. Darmadağın eyləyim, leşi leş üstə sərim. Bəsdir səbredib dözdük, səbrin daşan vaxtıdır. Qanımızın qisas üçün artıq coşan vaxtıdır. Füzuli sevdasında Cəbrail eşqindəyik. Kəlbəcər Laçın üçün can vermə məşqindəyik. Bugün xəbər gəlsin ki, Xankəndi köşkündəyik. Zəngilan Qubadlıdan keçsin zəfər yolları. Bülbülə naz eləsin, xarı bülbül kolları. Sarsın yaralarını Ağdamım, Xocavəndim. Xocalını doyunca qucaqlayım, kövrəldim. Ayaq səslərimizdən gülsün yüzlərlə kəndim. Əskəram, Ağdərədə türkün səsini duyam. Xanın avazındayam, şah havasındayam. Qaynan Axçıvandan, Bakıdan ərlər gələr. Qazax, Qubad, Lənkəran, Şəkidən nərlər gələr. Kişilərin yanında xanım əskərlər gələr. Yetər ki, haq yürüşün zəfərlə müjdələnsin. Dörd tərəfin üç rəngli bayraq.
olsun. Bu savaş ordumuzun zəfər səfəri olsun. Polat Həşimovun da bundan xəbəri olsun. General şəhidimin yerdə qalmasın qanı. Artıq sevinən görək bütün Azərbaycanı. Bu vətən savaşıdır. Bu torpaq savaşıdır. Qarabağ üçün darıxan bir bayraq savaşıdır. Bu haqqını istəyən xalqın haqq savaşıdır. Qoy haqqın uğrunda da canımız olsun fəda. Hamı bilsin, Qarabağ Azərbaycandır. Nida! Şəhidlər tarix yazdılar. Elə bir tarix ki, hər səhifəsi əyilməzlik, cəsarət, qəhrəmanlıqla doludur. Elə bir tarix ki, oxuduqca şəhid oğullarının rəşadətinə, hünərinə heyran qalır, onlarla qürur duyuruq. Bəli, qürur duyuruq. Şəhid məhəbbətin, Elşənin, Elmanın, Anarın, Fəridin yazdığı zəfər tarixini oxuduğumuz üçün qürur duyuruq. Şəhid Nailin, Zahirin, Beyrəyin, Zaməddinin, Rasimin, Səfanın can qurban etdiyi torpaqda yaşadığımız üçün qürur duyuruq. Şəhid Təbrizin, Orxanın, Süleymanın, Abidin, Kamilin, Nurlanın məzarına sərilmiş üç rəngli bayrağı and içdiyimiz üçün qürur duyuruq. Şəhid Saməddinin, Şahinin, Vüsalın, Rəvanın, Turalın, İlqarın, Kənanın və Röyalın məzarları önündə səcdə etdiyimiz üçün və ən nəhayət rəşadətli Azərbaycan ordusunun son addımı, son zərbəsi, son sözü 19-20 sentyabr 2023-cü il tarixində rəşadətli Azərbaycan ordusu cəmi 23 saat 43 dəqiqə ərzində apardığı lokal antiterror əməliyyatlar nəticəsində düşmən qüvvələri sözün əsl mənasında diz çökdürüldü. Artıq Ağdərədə, Xocalıda, Xankəndində üç rəngli Azərbaycan bayrağı dalğalanır. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan əskərinə. Və hamı bilsin ki, bu dünya var olduqca Qarabağ Azərbaycandır! Öz sözümü qələbəmizin ayrılmaz hissəsi olan sözlərlə tamamlamaq istəyirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.
Thank you.